Tiflisdə dövlət parlamentin qarşısında Rustav 2 kanalının hökumətin nəzarəti altına keçməsinə etiraz olaraq miting keçirilib. Kanal 13 müxbiri Xəyal Əzizov hadisə yerindən xəbər verir ki, mitingə toplaşanlar Rustav 2 kanalının hazırki hökumət tərəfindən qapadılmaq və dövlətin himayəsinə keçirmək istənməsinə etiraz ediblər. Hal-hazırda Gürcüstanın paytaxtı Tiflisi şəhərindəyik. Bu günlərin Gürcüstan parlamentinin qarşısında Rustav 2 telekanalının izləyiciləri kanalın dövlət nəzarətinə keçməsinə etiraz əlaqəti olaraq mitingə toplaşıblar. Belə ki, Gürcüstan hökuməti kanalın tam nəzarətə götürmək istəyir. Sakinlərlə söhbət etmiş, onlar bildirdilər ki, bugünə qədər 3 dəfə kanal qapadılmaq istəyib, amma sakinlərin davamlı etirazından sonra kanalın qapadılmasının qarşısı alınıb. Sakinlərlə, kanal tərəfdarlarla söhbətimizdə onlar bildirdilər ki, Gürcüstan hökuməti nə qədər ki kanalın qapadılmasına israr edəcək, onlar da israrlı olaraq meydana toplaşaraq mitinglərə davam edəcəklər. Onu da bildirim ki, miting Gürcüstan parlamentinin qarşısına keçilməsinə baxmayaraq, cəmi bir polis var burada və miting dinc şəkildə davam etdi və hal-hazırda miting sona yetdi.